bəşər övladı bu insan çörək, insan insana çörək verir. İnsan itə çörək verir də, sahibsiz it zad deyilik ki, küçədə qalmış gəlib çörək verir. Bunlar istəyirdilər ki, bütün nəzərləri ölkənin birinci şəxsinə yönətsinlər. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı filologiya elmləri doktoru Professor İdris Abbasov deyib. Professor, korrupsiyonerlərin bu istəklərinə müəyyən qədər də nail olduqlarını bildirib. Narazılıq mühiti genişləndikcə, bunlar daha rahat nəfəs alırlar deyə İdris Abbasov əlavə edib. Çörək vermək, çörək vermək belə bir söz işlənir, istilah. İbarə işlənir ki, filan kəs mənə çörək verir, filan akademikin çörəyini yeyirəm, filan kəsin, filan nazirin. Bilmirəm, valla bu adamlar heç bu, nə İslam dinində, nə Yahudilikdə, nə də Xristiyanlıqda belə bir yanaşma yoxdur ki, bəşər övladı, bu insan çörək, insan insana çörək verir. İnsan itə çörək verir, də sahibsiz itza deyilir ki, küçədə qalmış gəlir, çörək verir. Bu, hər kəsin ruzisi var, bu bütün dini təlimlərdə belədir. Amma görün, yanaşma nə dərəcədir? Yəni, insan özün iç sahir. Deyir ki, mənə filan kəs çörək verir. Bəs yaxşı, mən vermişəm çörək, yıxılıb öldüm, sənə kim çörək verəcək? Sabah mən bu gün varam, sabah yoxam. Yəni, bu cür alim yanaşmaları var. Siz nə qoy, bax, bunlara etiraz edirəm. Bəli, çox böyükdür. Eyni zamanda akademiklərlə, yəni işləməyən, gün keçirən və əmək qabiliyyəti itirilmiş, sadəcə orada saxlanılıb bilmirəm. Yəni, bizi onlara qurban deyiblər. Qurban elədikləri akademiklərin də maaşı, məsələn, bizimkindən 10-15 dəfə yüksəkdir. Yəni, işləyən bir şəxsə həqiqətən, Leonet xanım hamısının dediklərinə razıyam orada və işlərin hamısı səviyyəsi ilə eynən burada da belədir. Çox pis vəziyyətdədir. Amma fərq təsəvvür edin, görün nə qədərdir. Yəni, işləyəni isə qəsdən akademiklər. Mən bunun şahidi oldum. Belə bizim bu İsa Həbib bəyli akademik. İndi mən gördüm, sonra gəldi Ramiz Mehdiyev. Bunlar, yəni bu akademiklər çox belə işləyən adamı mənfi psixoloji təsirlər göstərirlər. Onları ruhdan salırlar. Və bir dənə mən bir şey kəşf elədim ki, bunlarda hiləgərlik. Bu hiləgərlik ondandır ki, buradakı insanlar günahı ancaq ölkənin birinci şəxsində görsünlər. Yəni, bütün narazılıq ona tərəf yönəldirsin, bunlar yəni, ortada yeyib qıraqda gəlsinlər. Həqiqətən müəyyən qədərdə nail olublar öz istəklərinə, öz istəklərinə nail olublar. Bugün mən yenə deyirəm, bu tərif və mət naminə yox, yəni tərif deyib yal almaq, onunla bununla şey almaq yox, hər şey ortada olmalıdır, açıq aşağı. Və bunlar ölkə başçısı bu çıxışı ki, korrupsiyonerlər, rüşvətxorlara mübarizə qarşı gedəcək. Bunlar yəni xidmət, keçmişdəki xidmətimiz var deyiblər belə. Onlar da həyata keçməyəcək, bunlar daha da narahat olublar. Ki bizim yenə deyirdik ki, biz belə sədaqətlə xidmət eləmişik ilə neçə il filan. Yəni, böyük bir narahatçılıq var. Ona görə onlar istəyərlər ki, narazılıq mühiti genişləndikcə bunlar daha yaxşı nəfəs alırlar.